Ölkənin müstəqil gənclər təşkilatlarının təmsilçiləri Nida Vətəndaş Hərəkatı İdarə Heyətinin üzvü Zaur Qurbanlının həbsinə etiraz olaraq bazar ertəsi reportyorların azadlıq və təhlükəsizlik institutunda mətbuat konfransı keçirib. Sentyabrın 29-undan özlərini Daxili İşlər Nazirliyinin mütəşəkkil cinayətkarlığa qarşı mübarizə idarəsinin əməkdaşları kimi təqdim edən bir qrup mülki geyimli şəxs tərəfindən naməlum istiqamətə aparılan Nida Vətəndaş Hərəkatının üzvü bloger Zaur Qurbanlının yeri 2 sutkadan sonra bəlli oldu. Daxili İşlər Nazirliyi Qurbanlının polisə müqavimətdə təqsirli bilinərək haqqında inzibati həbs cəzasının seçildiyini açıqlayıb. Bu barədə Nida Vətəndaş Hərəkatının İdarə Heyətinin üzvü Turqut Qəmbər məlumat verib. Daxili İşlər Nazirliyi bildirir ki, Zaur Qurbanlı narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə əlaqədar daxil olan əməliyyat məlumatı əsasında saxlanılıb. O, saxlanılarkən polis əməkdaşlarına müqavimət göstərib. Bu səbəbdən həmin gün Abşeron rayon məhkəməsi tərəfindən barəsində İnzibati Xətalar Məcəlləsinin 310.1-ci maddəsinin tələblərinə əsasən 15 gün müddətinə inzibati həbs qərarı çıxarılıb, deyə Turqut Qəmbər bildirib. O, bu həbsin daha çox ölkənin siyasi həyatında fəallaşan müstəqil gənclər qurumlarını qorxutmaq məqsədi daşıdığını deyib. Amma bu həbsdən sonra quruma yeni üzvlərin gəlməsini iqtidarın cəhdinin iflası adlandırıb. Zaur Qurbanlının iş yerindən qeyri-qanuni materiallar aşkarlanıbdır. Hansı materiallardan söhbət getdiyi barədə isə heç bir məlumat verilmir. Və iş yeri deyəndə bunlar çox güman ki, müsbət dəyişiklik Gənclər Hərəkatının ofisində nəzərdə tutulur. Bu da təbii ki, yalandır. Zaurun iş yeri ora deyil. Və bir şeyi bildirmək istəyirəm ki, yəni onlar Zaur barədə, Nida barədə harada istəyirlər, necə istəyirlər, axtarış aparsınlar. Bizim heç bir qeyri-qanuni əməlimiz yoxdur. Bizim heç bir qeyri-qanuni planlarımız təbii ki, yoxdur. Nə qədər axtarış aparmaq istəyirlərsə aparsınlar. Bizdən heç bir qeyri-qanuni material aşkarlamaq mümkün olmayacaq. Zaur Qurbanlının Nida Vətəndaş Hərəkatına təşkilata yeni üzvlər cəlb etmək üçün hazırladığımız plakata görə həbs ediblər. Plakatda mən 2013-də gedərəm ki, qeyd olunub. Bunu isə Nidanın İdarə Heyətinin digər üzvü Rəşad Həsənov qeyd edib. Mən 2013-də gedərəm, əgər 3 nöqtə. Təbii ki, bu saytə cəlb eləmək üçündür. Cümlənin tamamı, yəni davamı var. Əgər sən nidaçı olsan. Yəni burada qeyri-qanuni heç bir şey yoxdur. İdarə Heyətinin üzvü Anar Gəraylı Vəkil Əsəbəli Mustafayevə istinadən Zaurun saxlandığı zaman və mütəşəkkil cinayətkarlığa qarşı mübarizə idarəsində fiziki zorakılığa məruz qalmadığını, saxlanma şəraitindən şikayəti olmadığını, Abşeron məhkəməsinin qərarından apellyasiya şikayəti veriləcəyini deyib. Tədbir zamanı hadisənin deputat Gülər Əhmədova ilə fəaliyyəti dayandırılmış Beynəlxalq Universitetin rektoru Elşad Abdullayev arasında qalmaqallı rüşvət məsələsinin üzə çıxmasından sonra baş verməsi iqtidarın siyasi gündəmi dəyişmək cəhdi kimi izah olunur. Gənclər Zaur Qurbanlını sona qədər müdafiə etməklə yanaşı, Gülər Əhmədova məsələsini ölkənin siyasi gündəmindən çıxmağa qoymayacaqlarını bəyan ediblər.